Hazırlıqda bir oğlanla sevgili idim. Onun bütün qohumları, mənim isə ailəm bilirdi. Bir gün sosial şəbəkəsində qız gördüm, dedi xalam qızıdır. Amma o qızı tanıyırdım, xalası qızı olmadığını bilirdim. Qıza istek attım, qəbul etdi. Gördüm ki, qızın postlarının altına sevgilim nə qədər rəy yazıb. Kaliyə bənzəyirsən, o səni görsə qısqanar, belə-belə rəylər yazmışdı. Mən bunları ona deyəndə məni bloka atdı. Sonra mənə yazdı ki, bu qız paraleldə bir yerdə oxuyuruq. Qızın atası anası ölüb, ona psixoloji dəstək oluram. Məndən xoşu gəlirdi, amma deyirdim ki, sevgilim var. Oğlan mənlə videolar paylaşanda qız altına nə şirinsiniz, mutluluqlar yazırdı. 5 ay ayrı qaldı. Bu müddətdə hər gün biri ilə danışırdı. Bu qız takibdən çıxaran kimi mənə yazdı. O qız yaxşı deyil, hər kəs ondan danışır. Mənim o qızla aramda heç nə ola bilməz, biz yenidən barışdıq. 8-9 ay mükəmməl davam etdik. Ta ki bu oğlanın son zənginə kimi. Son zəngdə sinif yoldaşları ilə yaxınlıq edirdi, səsimi çıxartmadı. Veçer günü gəldi, bunların sinifi veçer etmədi. Padruqamın sinifi ilə birlikdə keçirdilər. Oradakı qızla yaxınçılıq edib oynayırmış. Padruqam nə qədər ayırmağa çalışsa da fikir verməyiblər. Sevgilim harda oturubsa, qız da onun yanında oturub. Mən bunu öyrəndikdən sonra ayrıldım, əlaqəni kəsdim. 7 ay sonra əskər gedəcəkdi və mənim də barışmaq fikrim yox idi. Getməyinə 2 ay qalmış, istədi mənimlə barışsın. Bir ay arxamca sürünəndən sonra barışdım. Əskər getdi, bir il gözlədim, məzuniyyətə gəldi. Gələndən sonra dedi ki, əskərlikdə olanda məni aldatmısan. Sənə inanmıram, ayrılıram dedi. Mən də 1-2 gün başa saldım, amma başa düşmədi. 10 gün kef elədi, qızlarla danışdı, məni yada salmadı və yenidən əskəriyə getdi. Yenidən başladı mənə zəng etməyə. Mən də açanda ağzıma gələni deyib süründürürəm. İndi həyatımda yaxşı bir insan var, inşallah hər şey yaxşı olar.